Salam əziz şahmatçılarımız, valideynlərimiz, azarkeşlərimiz, bizim izləyicilər. İlk öncə hər kəsi mən təbrik etmək istəyirəm. Həm Azərbaycanımızı, həm Türkiyəmizi çox gözəl bir nəticə ilə təbrik etmək istəyirəm. Afərin deyirəm hər birinə. Əlbəttə ki, Azərbaycan yığmasında olan ən çox xal toplayan şahmatçılar, sonuna qədər savaşan şahmatçılarımıza təşəkkürümü bildirmək istəyirəm, afərin deyirəm və bildiyimiz kimi iki qızıl medalımız oldu. Onlardan biri 18 yaş deməli İlyaslı Uğurdu. Həm onun özünü təbrik edirəm, həm valideynini təbrik edirəm. Təbii ki, əlbəttə ki, əziz İlham müəllimi təbrik edirəm. Bizim əziz müəllimimiz Azərbaycanın ən gözəl məşqçilərindən biri. Və əlbəttə ki, digərləri də, bütün yaxınları hamısını təbrik edirəm. Eyni zamanda artıq 3-cü dəfə Avropa çempionu olmuş Ayan Allahverdiyevanı təbrik eləmək istəyirəm. Siz səbəbkarsınız ki, bizim himnlər yüksəldi, yəni zirvələrə qalxdı. Təşəkkür edirəm hər ikinizə. Əlbəttə ki, İsmail Mələkə də, bizim əziz mələkimizə də təşəkkür bildirmək istəyirəm ki, sonuna qədər gözəl oyun göstərdin, çox peşəkar bir oyun göstərdin. Və yalnız əmsallara görə biz ikinci olduq. Yəni birinci, ikinci yeri böldük, amma ikinci olduq. Mən səni və ailəni və əvvəllər olmuş bütün məşqçilərin hamısına həm təşəkkür edirəm, həm də təbrik edirəm. Sizin uğurunuz bütün Azərbaycanın uğurudur. Eyni zamanda əlbəttə ki, çox 10 yaşı olmasına rəğmən bəşərli saadəti bizim əfsanəvi Gəncə məktəbimizin getirməsi və onun həm ailəsini, həm müəllimini, Cabbar müəllimi ürəkdən təbrik edirəm. Hər birinizə də gələcək yarışlarda uğurlar arzu etmək istəyirəm. Və təbii ki, digər şahmatçılara da mən toxunmaq istəyərdim. Onlar necə gözəl peşəkar oynadılar və bəziləri sadəcə olaraq əmsallara görə ilk üçlüyə daxil olmadılar. Amma onlar özləri bizim çempionlarımızdır. Onların ki, o əsil peşəkar kimi taxta arxasında çalışmaları əlbəttə ki, 100% mən əminəm ki, bizə əminlik verir ki, onlar gələcəkdə çox böyük zirvələri fəth edəcəklər. Sadəcə olaraq səbirlə, əlbəttə ki, çalışmaq şərti ilə. Yusufu mən təbrik edirəm. Bizim gözəl yüksəmizdən olan Yusufu mən təşəkkür etmək istəyirəm. Bütün onun həm yaxınlarına, valideynlərinə, babasına buradan təşəkkür edirik, əlbəttə ki. Və müəllimlə əlbəttə ki, təşəkkür edirik. Əgər səhv etmirəmsə, Sadiq müəllimlə, bizim əziz Sadiq müəllimlə çalışır Şəkidən. Yəni, çox gözəl məşqçilərimizdən biridir, canımızdır, əzimizdir. Eyni zamanda digər şahmatçılara da mən afərin demək istəyərdim burada. Onlardan Nərmin, yəni yalnız və o fantastiklər necə oldu ki, o düşmədi. Yəni, hər bir yəni, göstərici var idi ki, medal qazanacaq və oyun da yaxşı edir, amma son turun öz qanunları var. Necə ki, Səmrada alındı, son turda uduş vəziyyətində, yəni bir gedişə. Amma Səmra burada, əgər sən qulaq asacaqsan, onu da deyim sənə, çox yüksək sinifli bir şahmatçada o vəziyyəti göstərdim. O, yəni, oradakı olan uduşu tapmağı biraz çətinlik çəkdi olar. Yəni, o gedişi tapmaq əlbəttə ki, çox çətin idi. Amma mən inanıram ki, gələcəkdə daha gözəl olacaq. Eyni zamanda, mən çox istəyərdim ki, afərin deyim, bizim digər şahmatçılarımıza, hansılar ki, misal üçün, bizim elə Ordubaxtdan olan şahmatçımız var, deməli, Seyid Hüseyin. Seyid Hüseyin, yəni, bizi bir anklav deyək də, yəni, hətta böyük torpaqdan biraz hələ ki, müvəqqətli olaraq ayrılmış bir olsa belə, amma Hüseyin çox böyük bir oyun göstərdi, hesab edirəm. Və gələcəkdə Hüseyin sənə və ailənə, gözəl ailə və çox belə yanım sözlə ifadə olunmayan gözəl bir ailə və uğurlar arzu etmək istəyirəm və hər zaman sənə yüksəkliklər arzu edirəm. Digər şahmatçılarımızdan əlbəttə ki, digərləri çalışırlar. Bizim gözəl ailəmiz əla çalışırdı taxta arxasında. Necə şahmata sevgisi vardır, onu göstərdi. Ümumiyyətcə, hər biriniz istər Ramazan olsun, istər Kənan olsun, hər iki Kənan olsun. Yəni, necə siz çalışırdınız taxta arxasında, əlbəttə ki, afərin sizə.
Və gələcəkdə də çox istəyərdim ki, sizin nəticələriniz, yəni sonuçlarınız daha böyük olsun. Burada bir məsələ də toxmaq istəyirəm. Avropa çempionumuz 2 qat Azad Əliyev Cahandar. Baxmayaraq ki, oyun o qədər yaxşı getmədi, amma sonuna kimi mübarizə apardı və hər zamanki kimi olaraq öz pozisiyasını saxladı. Cahandar, halal olsun sənə görüş, sən gələcəyin qabaqdadır. Bu yarış sadəcə olaraq bir yarışdır və gələcək səyində hal-hazırda bilirəm ki, Çeqorin memorialda oynayırsan və digər şahmatlarla bir yerdə kimlə çıxış edirsən, hər birinizə uğurlar arzu etmək istəyərdim və əlbəttə ki, Xaqanın adını seçmək istəyərdim. Xaqan əsr şahmatçıdır. Yəni, onun həyəcanı da şahmatçıdır, kimidir, düşüncəsi. Baxmayaraq ki, Xaqan, sənin yaşın o qədər çox deyil, amma hesab edirəm ki, sənin potensialın çox böyükdür və onu da göstərəcəksən və biz hələ sənin haqqında çox yüksək nəticələr eşidəcəyik. Və bu yaş qrupunda olan həm sənə, həm də Yusifə mən çox böyük uğurlar arzu etmək istəyirəm. Əlbəttə ki, digər uşaqlarla bir yerdə olduğu kimi. Yenə də bir daha da təşəkkür etmək istəyirəm hər kəsə. Bir də bizim Əziz Türkiyədən, əgər kimsə qulaq asırsa, mən Əziz Türkiyəmizi də təbrik edirəm. İki qızıl medal çox böyük bir nəticədir. Bildiyimiz kimi həm Arda Canqurt, bir də Canlar Arda. Hər ikisi də öz yaş qruplarında çempion oldular. Mən sizi təbrik edirəm və necə ki, Azərbaycan Şahmat Federasiyasının bayrağı altında iştirak edən şahmatçılara sevinirik. Əlbəttə ki, bizim əziz doğma Türkiyəmizə də ən azından bir o qədər də sevinirik. Və himnimiz də bizim himnidir. Yəni, ona da qulaq asdıqda əlbəttə ki, qürurlanmamaq mümkün deyil. Bütün şahmatçılar, kim ki, reytinglərini qaldırıblar, hamıza afərin. Kim ki, qaldırmayıblar, qabaqda hələ digər turnirlər də var. Hər birinizə təşəkkür edirəm. Bu, hələ ki, bu qədər. Təbriklərimi bu şəkildə sizə yetirirəm. Sağ olun, gələn görüşənə dək.